Salam əziz izləyicilər, mən sizin informatika müəlliminiz Amin müəllim. İndi mən sizə informatikadan ümumi sınav imtahanı 8-də istifadə olunmuş sualların izahını verəcəm. Başlayaq birinci suallardan. İlk öncə onu deyib ki, cavablar üzərində qeyd olunub, yəni zaten sınağı yazan mən, cavabları qeyd edən mən bu formada. Yəni onu demək bəsdir məncə. Deməli birinci sualda nə deyir? Deyir ki, verilmiş təkliflərdən hansılar doğrudur? Yəni biz burada doğru olan təklifləri seçəcək. Deməli, birinci deyir ki, kompüterin ümumi məhsuldarlığı xarici yaddaşların müraciət sürətinin asılıdır. İlk öncə mən sizə bir şeyin izahını verim. Bax, bunu yadda saxlayın. Nəyi? Bir var, kompüterin məhsuldarlığı tak tezindən ölçülür. Bunu qoydum kənara. Bir də var, kompüterin məhsuldarlığına təsir edən amillər. Yəni, videokartın və yaddaşının böyük olması kompüterin məhsuldarlığını artırır, amma təyin eləmir. Çünki kompüterin məhsuldarlığını təyin edən tak tezlikdir. Bunları qarışdırmayaq. Aydın oldu? Tak tezlikdir. Kompüterin, yenə deyirəm, məhsuldarlığını təyin edən tak tezlikdir. Amma onun məhsuldarlığını artıran nədir? Deməli, sən əməliyyat sistemin qəşək yazmalısan, orijinal yazmalısan. Sonra videokartı güclü qoymalısan. Nə bilim, RAM-ı güclü qoymalısan. Xarici yaddaşı NVMe qoymalısan, daha sürətli olsun deyə. Bu formada, başa düşdü. Ona görə, birinci sual doğrudur. İkinci, kompüterin ümumi məhsuldarlığı daxili yaddaşın sürətindən başqa digər faktorlara da bağlıdır. Bəli, doğrudur. Bu da doğrudur. Çünki kompüterin məhsuldarlığı, ümumi məhsuldarlığı daxili yaddaşın sürətindən başqa, bəli, düzdür. Məsələn, digər faktor yenə deyirəm, videokartdan da asılıdır. Bu da doğrudur. Ondan sonra, SMOS yaddaşında sazlanan bəzi konfiqurasiyalar var ki, BIOS proqramı vasitə tənzimlənir. Düppələm düzdür. Düppələm düzdür. SMOS, bəli, var. SMOS yaddaş var. Onun daxilində olan konfiqurasiyalar BIOS proqramı, yəni BIOS-a daxil olduqda BIOS-un daxilindəki əmrlər vasitə tənzimlənir. Ona görə bu da düppələm düzdür. Doğrudur. Sistem proqramı BIOS əməliyyat sisteminin hissəsidir. Dəxilsiz yoxdur. Sistem proqramları əməliyyat sistemin açandan sonra əməliyyat sistemin üzərində gələn və ya xidmət edən proqramlardır. Yəni BIOS əməliyyat sisteminin hissəsidir, yəni dəxilsiz bir cümlədir. Nüvənin hissəsi olmayan bütün proqramlar avto yükləmədə yer alırlar. Ümumiyyətlə nüvə nədir? Nüvə kompüter açılan zaman əməliyyat sisteminin RAM-a yüklənən hissəsinə əməliyyat sisteminin nüvəsidir. Məsələn, mənim kompüterimdə hal-hazırda gəlirəm burada tutaq ki, daxil oluram task menecerə. Task menecerdən performansı daxil oluram. Hal-hazırda əməliyyat sistemi açıldı. Bəli, bir neçə başqa proqramdan da açıldı, düzdür? Məsələn, RAM-da hal-hazırda 7.16 GB-lıq zanetdir, düzdürmü? 7.16 GB zanetdir. Bunu tutaq ki, bir 4 GB-dan çıxıram proqramlara. Normalda mən kompüteri açanda, heç bir proqram açmayanda, burada məndə əməli yaddaşın zanet olmağını göstərir 2 GB. Yəni bu deməkdir ki, əməliyyat sistemi tam açılmayıb. Çünki əməliyyat sistemin biz burada gəlib C diskinə yazanda tutaq ki, məsəl üçün burada fikir verin 236 GB-lıq mənim yerim var ümumiyyətlə. Yəni diskimin tutumu bu qədərdir. Bunun 114-cü free-dir. Yaxşı, bunun 80-ini çıxıram tutaq ki, tətbiqi proqramdan instal eləmişəm, ora çıxıram. Ən az 30 GB burada əməliyyat sistemi var, bəli. Və burada isə RAM-da isə görürük ki, məsəl üçün, tutaq ki, atıram. İndi açıq olan proqramlara çıxanda 2 GB qalır da. Yəni, sözümün canı ondan ibarət ki, nümunə kimi sizə belə nümunə göstərmək istəyirəm ki, mənim tutaq ki, 30 GB əməliyyat sistemi var, onun 2 GB açılır kompüter açanda. Yəni, nüvə budur. Kompüter açan zaman əməliyyatda yüklənən hissəsinə əməliyyat sisteminin nüvəsi deyilir. Yəni, proqramların da, belə deyil, avto yükləmədə, yəni onunla heç bir əlaqəsi yoxdur bu formada. Ona görə bu da getdi burdan. Düz olanlar hansıdır? Cavab 1-2-3-dür. Cavab edir B bəndi. Sonra gəlir ikinci suala. Deyir, aşağıda verilmiş məntiqi ifadə çoxluqlar üzərində əməliyyat şəklində ifadə edilibsə, verilmiş məntiqi ifadə Venn diaqramının hansı bölməsindən uyğun olacaq? Deməli, burada tema nədir? Burada biz verilmiş doğru məntiqi ifadənin biz doğru cədvəlini qurmalıyıq. Doğru cədvəlini qurandan sonra hansı sətirlərin qiyməti 1 alınıbsa, həmin o sətirlərin uyğun burada qiymətlərini tapıb cavabı götürəcək. Ona görə mənim özümdə doğru cədvəl hazır qurulmuş şəkildə fayl var. Həmin faylı açacağam və rahat şəkildə həmin faylın üzərində işimizi görəcək. Deməli, burada kompüterin məntiqi əsasları. Elə budur, üzərində açmışam. Doğru cədvəli burada hazır şəkildə 3 ifadə üçün qurulmuşu var. Elə bunun üzərində işləyəcək, gedəcək. Rahat şəkildə də bunun üzərində. Ümumiyyətlə, yadda saxlayın. Doğru cədvəli mütləq. Yəni, doğru cədvəli mütləq bilmək lazımdır. Elə bunun üzərində işləyəcək, gedəcək.
Deməli, bunları silirik. Bunların içərisini boşaldırıq. Bu rəngləri düzəldim. İşləmişəm qalıb üzərində. Bunu da buradan silirik. Bu formada. Hə. Deməli, məntiq ifadəmlə bura paste eləyəcəm. Aha. Bu məntiq ifadənin ilk öncə, gəlin biz doğru cədvəlini quraq. Bay yenə deyirəm, doğru cədvəlini əzbər bilmək lazımdır. Mütləq, mütləq, mütləq. A-nın qiymətləri 4 dənə 0, 4 dənə 1. B-nin qiymətləri 2 dənə 0, 2 dənə 1, 2 dənə 0, 2 dənə 1. C-nin qiyməti 0, 1, 0, 1, 0, 1, 0, 1, 0, 1. Düzdürmə? İndi qulaq asın. Biz kompüter məntiqi əsasından işarələrin adıcılıq, yerin yetirmə adıcılığını bilirik. Burada nə var? Ekvalentli var və bir də nə var? Dizüksiya var. Düzdürmə? Yə bir də vurma var. Yəni, birinci vurma yerin yetirilir, ondan sonra ekvalentli yerin yetirilir. Mən birinci neyin yiyəcəm? B-ni S-yə vuracam. Bak, gəlirəm bura, neyin yiyəcəm? B-ni S-yə vurmanı həll edirəm. Necə? Bir-bir B-nin qiymətlərini vuracam S-nin qiymətlərini. Baxın, 0-ı 0-a vuranda nə eləyəcək? 0. 0-ı 1-ə vuranda 0. 1-i 0-a vuranda 0. 1-i 1-ə vuranda 1. 0-ı 0-a vuranda 0. 0-ı 1-ə vuranda 0. 1-i 0-a vuranda 0. 1-i 1-ə vuranda eləyəcək 1. Aydın oldu. Bu hazır. Bax, bu ifadənin qiymətini hazır elədim. İndi A-nı ekvalent eləyəcəm. Bax, bu qiymətə. Bax, A-nı, mən A-nı ekvalent eləyəcəm. Bax, bunun qiymətinə. Ekvalentdə cavablar nə zaman bir alınır? Ya ikisi də 0 olanda, ya da ikisi də 1 olanda. İndi qulaq asın mənə. Deməli, A 0-dır, bu da 0-dır. Avtomatik olaraq cavab 1-dir. Düzdürmə? A 0, o da 0, 1-dir. A 0, o da 0, 1-dir. A 0, o biri 1. 0 eləyəcək, 0 eləyəcək, 0 eləyəcək, 0 eləyəcək, 1 eləyəcək. Və gördüyünüz kimi, mən verilmiş bu məntiqi ifadənin doğru cədvəlini qurdum, qutardım. İndi qulaq asın, əsas məsələ. Qurub qutarandan sonra hansı sətirlərin cavab 1 alınıbsa, onları götürürəm. İndi qulaq asın. 4 dənə sətirin cavab 1 alınıb. Düzdürmü? İndi bura fikir veririk. Nəyə? Baxın. Bu bir alınan sətirdə A 0-dır, B 0-dır, C 0-dır, düzdürmü? Yəni, üçündə də olmayan hansıdır? Bax, çöldə olan, yəni 8-dir. Deməli, bunun biri 8-dir. Sonra, baxın, digər biri götürəndə A-da, B-də olmayan, C-də olan, A-da, B-də olmayan, C-də olan nədir? 7-dir. 7-ni götürürəm. Sonra, növbəti 1-ə gəlirəm. A-da olmayan, C-də olmayan, B-də olan hansıdır? Bax, 3-dür. 3-ü də götürürəm. Sonra gəlirəm bura. Üçünün də bir olması nə deməkdir? Üçünün kəsişməsi. Hansıdır? 5-dir. Su. Qutardı, getdi. Cavab nədir? 8, 7, 3, 5. Qayıdıram variantlara. 8, 7, 3, 5. Görək, haradadır? Daha cavab buradadır. Cavab nə bəndi? Cavab eləyəcək, B bəndi. Fərqi yoxdur. Nə ardıcılıqda verirsən, ver bu rəqəmləri. Heç bir fərqi yoxdur. Əslində variantda olsun. Ondan sonra gəlirəm bu suala. Deməli, bizə burada deyir ki, HTML dilində qrafik təsvirlərə istinad etmək üçün istifadə olunan fraqmenti seçin. Qulaq asın mənə. Biz bilirik ki, istinad təyin etmək üçün neyin əməliyik? A teqi və herf atributundan istifadə etməliyik. Və bu teqdə herf atributu neyinir? Dırnağın içərisində şəkli, ümumiyyətlə obyekti hara istinad edəcəksə onun linki verilməlidir. Mütləq onun linki verilməlidir. Şəklə istinad verdiyimiz üçün burada şəkli əlavə etmək üçün elementlərin qeyd eləməliyəm. Image tagi SRC atributu vasitəsilə nə edirəm? Həmin şəkil obyektini bura əlavə eləyirəm. Bax, bu olur şəkil, düzdürmü? Həmin şəklə mənimsəcəcəyim link də olur bu. Aydın oldu. Yəni, bu konkret olaraq web səhifədə olan hər hansı bir qrafik təsviri istinad kimi təyin etməkdir. Yəni, hər hansı bir şəkil üzərinə vuranda biz artıq, hər hansı bir şəkil üzərinə vuranda gedib hansısa bir yerdə bir linki açacaq. Bir elementi açacaq. Aydın oldu, başqa bir yerdə. Bax, bu onun üçündür. Başqa bir yerə istinad edib, keçid edib gedəcək. Üçüncü sualda. Ondan sonra gəlirik, deməli, növbəti suala. Növbəti suala. Gəldi Windows 10-da suala. Deməli, bizdə sualda deyir ki, hansı düymə Windows əməliyyat sistemində faylların qarşısında seçim düyməsi əlavə edər. İndi qulaq asın mənə. Məndə hal-hazırda Windows 11 olduğu üçün mən bunu sizə göstərə bilməyəcəm. Çox təəssüflər ki, məndə Windows 11 olduğu üçün mən bunu sizə göstərə bilməyəcəm. Amma ki, sual çox primitiv bir sualdır, rahat sualdır. Burada fikir verin. Deyir ki, hansı düyməni vuranda elementlər qarşısına seçim bloku əlavə edəcək.
Burada fikir verin. Item checkbox. Yəni bunu mən aktiv eləsəm, so, harda fayl görəcəksə bu formada. Bunun qabağına kvadrat qoyacaq. Mən artıq bunları seçmək üçün həmin kvadrata vuracağam. Avtomatik olaraq faylları seçəcəm. Aydın oldu? Yəni həmin düymə birbaşa həmin əməliyyatı yerinə yetirir. Seçim əməliyyatını aparmaq üçün yerinə yetirir. İndi bu da indi professor falan gedib çıxacaq. Nəysə, bununla işimiz yoxdur bizim. Cavab burada nə eləyəcək? Cavab eləyəcək burada A bəndi. Sonra gəlir növbəti suala. Dil təyinatına əsasən Python proqramına fraqmenti verilmişdir. Tema nədir? Gəlin mən sizə izah edeyim. Burada 3 dənə şərt vermişəm və bu 3 şərtin hər birinə uyğun olan variant hansıdır biz onları tapacaq. Deməli birincisi nədir? Deyir ki, X siyahısının müsbət elementlərini çap edir. Yəni baxıram indi proqramına, bir-bir baxaq. Bir siyahı verib burada. Elementlər verib, mənfi, müsbət və sıfırdan ibarətdir. Düzdürmü? For ədəd in D. Ədəd dəyişəni götürmüşəm. In D yazışı nə deməkdir? Bir-bir D-dəki qiymətləri götürəcək. Və hansı ədəd sıfırdan böyük olacaqsa onları çapa verəcək. Deməli bu nə edir? Sıfırdan böyük olan ədədləri çap edir. Yəni müsbət ədədləri çap edir. Deməli birinciyə A uyğun gəlir. Gəlirəm ikinciyə. X siyahısının ən kiçik mənfi elementini çap edir. Gəlirəm indi burada B bəndinə. Bəli, mən B bəndində bu funksiyanı qeyd etmək üçün ümumiyyətlə lambda funksiyasını istifadə eləmişəm. Deməli nə edir? Baxın. 1, 5, 0, mənfi 3, 2, mənfi 7, 9 vermişəm. Düzdürmü? List nədir? Alınan siyahını, alınan cavabları, cavabdan siyahı yaratmaq üçün istifadə olunur. Lambda x funksiyası. Deməli, nə edir? X 0-dan kiçik olanda, D siyahısında x 0-dan kiçik olanda onları filtr yığır listin içərisinə və list yaradır. Aydın oldu? Bax, bunun mənası budur. Heç nə. Burada 0-dan kiçik olan hansılardır? Mənfi 3-dür, mənfi 7-dir. Belə bir dənə yeni bir list yaradılır və buna bir dənə minimum tətbiq eləyən kimi avtomatik olaraq mənfi 7 cavabı çapa gedir. Ona görə ikinci sualın cavabı B bəndidir. Üçüncü sual. X siyahısının ən kiçik mənfi elementlərinin indeksini çap edir. Hə, indi qulaq asın mənə. Baxın, çox primitiv bir şeydir. A bərabərdir 1, 5, 0 bu formada yenə bir siyahı vermişəm. B bərabərdir minimum A eləyəndə nə iş görür? B nə inir? Burada ən minimumu tapır. Neçə eləyəcək? Mənfi 7 eləyəcək. Artıq bildim axı, yəni ən minimum mənfi 7-dir. İndeks, deməli, metodu vasitəsindən A.index B yazıramsa, nə inəyəcək? B-də 7-dir. 7-nin burada mənə mənfi 7, üzr istəyirəm, mənfi 7 indeksini verəcək. Aydın oldu? Deməli, C bəndi nə iş görür? Verilmiş siyahıda ən kiçik elementin indeksini verir. Yəni, üçüncüyə də burada uyğun gəlir C bəndi və cavab nə edir? 1A, 2B, 3C. Hansı variantdadır? Bax, burada cavab C bəndi. Bunu da C bəndi formada götürürəm. Ondan sonra gəlirik növbəti suala, 6-cı suala. Deməli, aşağıdakı verilmiş və A siyahısına müraciət edən proqram fraqmenti haqqında hansı fikirlər doğrudur? Burada funksiya var, prosedur var. Gəlin ilk öncə mən sizə funksiya və proseduru izah edeyim. Əgər bir funksiya misalın tərkibində sən defi görürsənsə, bax, defi görürsənsə, həmçinin orada return-ü görürsənsə bu funksiyadır. Çünki return burada nə hesablamışamsa onu qiymətin qaytarır fx-in özünə. Prosedurda isə def var, amma return yoxdur. Yəni, hesab hesablanır, amma qiymət qaytarılmır. Aydın oldu? Prosedurla funksiyanın fərqi budur. İndi mən bu misala baxanda görürəm ki, burada def var, amma return yoxdur. Deməli, bu prosedurdur. Bir səhvdir. Avtomatik olaraq variantlardan birləri çıxardıram. Çıxartdım. Deməli, F alt proqram prosedur 2 düzdür. 2 olmayan variant zaten bütün variantlarda 2 var. İndi qulaq asın. Sizə global və lokal dəyişəni izah edirəm. Deməli, global dəyişən odur ki, qiymətin sən qabaqcadan verirsən. Bu çöldə olandır. Lokal dəyişən isə funksiyanın içərisində təyin olunandır. Yəni, bunun qiymətin hesab-hesablayıb nəsə alırsan. Funksiyanın içərisində. Funksiyanın içərisində bir dəyişən qiymət alarsa, hesablanıb bir dəyişənə qiymət mənimsədilərsə, bu adlanır lokal dəyişən. Yox, qiymət çöldə verilərsə, buna deyilir global dəyişən. Ona görə Y global dəyişən, D lokal dəyişən, düpbələm düzdür. Ona görə cavab B bəndidir. İndi gəlirəm bura. Deyir proqram icra edilərsə, ekrana 40 qiymət çap olunacaq. Burada ekrana heç nə çap oluna bilmir. Çünki burada D-yə X mənimsədilir, amma FX-ə qaytarılmır. Ona görə ekrana heç bir çap gedə bilməz. Aydın oldu? Və həmçinin burada K-nın həmin 40 qiyməti alması üçün
Burada return yazılmalıdır ki, fx da mənimsədilsin, fx da gəlib burada k'ya bərabər olsun və k da 40 qiymətin alsın, onu da eləyə bilmir. Aydın oldu, onu da bacara bilmir. Ona görə onlar da səhvdir. Gəlin, indi mən bunu Python'da yazın, siz də baxın. İndi bunu Python'da yazacağım. Bunu Python'da yazacağım və siz də bunu qəşək şəkildə aydın görəsiniz. İndi fikir verin. Deməli, bunu buradan deaktiv edeyim. Bunu kopyalayaq. Bu da kopyalanır. Bunu kopyalayaq. Gərək Python'a. Və burada bax. İndi baxın. İndi mən sizin üçün bunu addım-addım icra edəcəm. Addım-addım özünüz hər şeyi görəsiniz əyan olaraq. Baxın. Deməli, indi fikir verin burada. Birinci addımda Y-ı 40-ı mənimsədirəm. So, mənimsədildi. Y-ı 40 oldu. İndi gəlirəm K bərabər F-ı hesablamağa. Növbəti əməliyyatı vuranda, bax fikir ver, burada X-a 40 verilir. Növbəti əməliyyatı vuranda Y yenə 40-dır. O heç 40 olaraq qalıb. Növbətini əməliyyat aparanda K-yı heç nə mənimsədilmir. Çox tadı getdi. Heç bir şey. Heç bir şey. Çapa getdi lan. Yəni heç bir şey getmir çapa. Yəni cavab lan. Bir de bir şey deyim sizə. Bax yadıma düşmüşkən. N böyüklə olanda bunun mənası var. Siyahıda sayılır. N kiçiklə olanda dırnadı verməsən ki sayılsın. Yəni böyük hərflə nanın mənası var. Amma nan kiçik hərflə yazılanda heç bir mənası yoxdur. Bunu yadda saxlayın. Burada da cavab nə eləyəcək? Burada da cavab eləyəcək B bəndi. Gəlirəm 7-ci suala. 7-ci sualda nədir? Çox sadə bir primitiv bir sualdır 7-ci sual. Qorxmaq lazım deyil bu 7-ci sualdan. Demək nədir bizə? Deyir ki, 10 fərqli hərf və 7 fərqli rəqəmdən istifadə etməklə 512 simvoldan ibarət mətn hazırlanmışdır. Lap gözəl, yaxşı edib hazırlanıb. 10 fərqli hərfdir, 7 fərqli rəqəmdir. Bunları yığıram, 17 simvolu bir əlifba düzəldirəm. Düzdürmü? Gəlin görək burada hər bir simvolun həcmi nə qədərdir? 17-ni 2-nin qüvvət kimi yaza bilmirəm. Bunu yaxınlaşdırıram 32-yə. 32-ni 205 şəklində yazıram və hər bir simvolun 5 bit olduğunu buradan tapıram. İndi mənə deyir ki, bu əlifbadan istifadə etməklə 5 sonuncu simvolu bir mətn düzəldirib. Olsun, lap gözəl. Hər bir simvolun həcmi 5 bit olduğunu bildiyim üçün həmin o 5 sonuncu simvolu əlifbada mənə hər bir simvolun həcmi, ümumiyyətlə 5 sonuncu simvolu mətnin həcmini soruşduğu üçün həmin o 5 sonuncunu vuracağam 5-ə və eləcə 2560 bit. Və bunu nə edəcəm? 2560 bit götürəcəm. Cavab eləyəcək D bəndi. 7-ci sualda. İndi gəlirəm 8-ci suala. Qulaq asın. Deyir, verilmiş informasiyaların emalı nəticəsində əldə edilən biliklərin müəyyən edilmişdir. İndi bizdən nə soruşur? Biz də bunların içərisindən düz olanlar soruşur. Mən indi bunu ayrı batırım hamısını bir tərəfə ki, qoy, rahat şəkildə suala baxa bilim. Aha, indi fikir verin burada. Qəşək, qəşək, 6 dənə bənd var. Buradan bizdən nəyi soruşur? Doğru olanlar soruşur. Deməli, nədir bizə burada? Deyir ki, 1-dən 50-yə qədər tam ədədlər müəyyən qayda ilə ABC siyahına yerləşdirilmişdir. Demək, 1-dən 50-yə qədər ədədlərdir, müəyyən qaydada bölünüb. Düzdürmü? Deyir, A siyahısında olan elementlər 3-ə tam bölünən elementlərdir. Elə bir rahatda ədəd azdır. Gəlin, ədəd azdır yazaq. A siyahısında olan elementlər 3-ə bölünən. 3-ə bölünən hansılardır? 3, 6, 9, 12, 15, deməli, 18, 21, 24, nə bilim, 27, 30, 33, 36, 39, 42, 45, 48 tutaq. Bunlar 3-ə bölünənlərdir A siyahısında. B siyahısındakı elementlər 6-ya bölünənlər. B siyahısında elementlər 6-ya bölünən hansılardır? Deməli 6-dır, ondan sonra 18-dir, deməli 18-dən sonra 24-dür, 24-dən sonra 30-dur, 30-dan sonra 36-dır, bir də 48-dir. Bunlar 6-ya bölünənlərdir. D siyahısındakı elementlər A və B siyahısının ortaq elementlərdir. Zaten A və B siyahısının ortaq elementləri B-nin elementləridir də. Ona görə B bərabərdir C-yə. Bunu yadda saxlayın. Yəni B siyahısında olan elementlər 6-ya bölünəndir. Mən bunları A siyahısının ortaq elementlərini götürsəm, ya burada 12 qalıb, 12-ni də bura qeyd edirəm. 12-ni də bura qeyd edirəm. Yəni B C-yə bərabərdirsə, yəni B C siyahısındakı elementlər A ilə B-nin ortaq elementləridirsə, deməli elə B də C-yə bərabərdir. Aydın oldu? Fəsə, bunlar aydındır. Gəlin variantlara baxaq. Deyir, B siyahısının bütün elementləri A siyahısının mövcuddur. Bərəm düzdür. B, A-nın alt çoxluğudur. A və B siyahısı eyni elementlərin təşkil olunmuşdur. Xeyr. Yəni, A siyahısının elementlərin çoxu C-də yoxdur. Ona görə bu səhvdir. B və C siyahısı eyni elementlərin təşkil olunub. Düb bərəm düzdür. Çünki bir-birinə bərabərdir. A siyahısının bütün elementləri B siyahısının mövcuddur. Əksinə. B siyahısının bütün elementləri A siyahısında çoxdur. Ona görə bu da səhvdir. C siyahısının bütün elementləri A siyahısının mövcuddur. Düb bərəm düzdür. Çünki C
Beynəlisi A'nın alt çoxluğudur. Ona görə bu da şeydir, düzdür. Dil C siyasının yalnız bir qrup elementlər A siyasında mövcuddur. C siyasının deyir ki, bir qrup elementlər dil C siyasının yalnız bir qrup elementlər A'da mövcuddur. Xeyr, C siyasının bütün elementlər A'da mövcuddur. Aydın oldu? Ona görə bu cümlədə səhvdir. Bu da səhvdir ona görə. Vəsö, cavab hansıdır? 1, 3, 5. Cavab elədir burada. A, bəndi. Sonra gəlirəm 9-cu sual. 9-cu sual say sisteminə aid olan bir suallardır. Deyir, aşağıdakı ədədlərdən hansılar təkdir? Yəni, konkret olaraq oturub hesablamalısan ki, hansı təkdir, hansı cürtdür? Yəni, 111 verilib harda, 3-cü say sistemi. Buna 0, 1, 2 yazacağım. Nə eləyəcək? Deməli, 9 üstə gəlinsin. Deməli, 3 üstə gəlinsin 1. Nə eləyəcək? Bu 13 eləyəcək. Deməli, bu təkdir. Aha, 1 təkdir. Bir olmayan variantlara çıxdım. İndi ikinci suala baxıram. 120 ətəyində 3. Buna 0, 1, 2 yazanda 9 üstə gəlinsin, 6 üstə gəlinsin 0. Bu nə eləyəcək? 15. Deməli, bu da təkdir. Aha, 1 ilə 2 təkdir. 1 ilə 2 olmayan variantlar üzərindən xətt çəkirəm. İndi məcburam 5 də yoxlamağa. Gəlin 5 də yoxlayın. İnsafa gəlmişəm, az qoymuşam. Ki, rahat 1-2 nəsə olma tapa biləsiniz. Buna 0, buna 0, 1, 2 qoyuram. Düzdürmü? Bu nə eləyəcək? 25 üstə gəlinsin 5, üstə gəlinsin 0. Hə, bu işə cüt elədi. Görürsünüz? Ona görə 5 də çıxıram, burada qalacaq deyibəndə. Cavab elə deyibəndə. 10-cu suala baxırıq indi. 10-cu sual da qəşək sualdır, Python sualıdır. Görə burada bizə nə deyir? Deyir ki, nə qalır burada? Verilmiş proqram fragmentinə əsasən A dəyişənin sonuncu dəyərini müəyyən edin. Yəni, deyir proqram hesabla, sonuncu hansı qiymət çapa gedəcəksə onu deyir. Heç nə, burada mənə bir dənə siyahı verilib A siyahısı, bir dənə map verib burada, F A-dır. Yəni, burada F funksiyası nədirsə, o A-nın elementlərinə bir-bir tətbiq olunacaq və axırda yığılacaq bir yerə. Gəlin baxaq, birinci 7-ni götürürəm. 7-ni götürüb qalxıram bura. 7-ni götürən neyinir? 7-ni vurur 3-ə, 21 eləyəcək, üzərinə 2 gəlir və alınan cavabı, 23 cavabı mənimsədir F-ə. Aydın oldu. Deməli, bu funksiya nə iş görür? Qiyməti götürür A siyahısından, vurur 3-ə. Alınan cavabın üzərinə 2 gəlir, mənimsədir fx-a, burada gəlir map da mənimsədindən sonra list yığır olaraq bir yerə. Deməli, heç nə. Axırıncı qiymət demir, gəlin axırıncını götürək, elə birbaşa. 4-ü qoyanda bura, 4-ü çavuracam 12, 12-ün üstə 2 gələcəm, göndərəcəm sapa. İndi burada mən sonuncu dəyəri soruşmuşam, amma variantda götürüb hamısını qoymuşam. Yəni, heç fərqi yoxdur. Yəni, hamısının bir hesabı daha yaxşı. 14, 8, 29, 26, 23. Elə cavab A bəndini götürək. Burada sonuncu dəyəri soruşuram, amma variantda bütün düzgün cavabları qoymuşam da. Heç fərqi yoxdur. Yəni, cavab A bəndi. Zaten sonuncu dəyəri burada 14-dür. 11-ci suala gəlirəm. Hə, deyir, hansı əməliyyatlar cədvəlin strukturunun yaradılması və dəyişdirilməsi zamanı həyata keçirilir? Müəllimlər, bunu mən sizə izah eləmək üçün nə edirəm? Baxın, gəlin açıq aksesi. Gəlin açıq aksesi. Bax, açırıq aksesi. Düzdürmü? Aksesdə blank database seçirəm. Düzdür mü? Bunu create düyməsini klikləyirəm. Burada cədvəl düzəltmək üçün, demək, design view-yə girirəm. İndi qulaq asın mənə. Mən burada nə edirəm? Mən buradan bir-bir sütunlara adlar verə bilərəm. Düzdür mü? Bu sütunların burada tiplərini də verə bilərəm. Hansı tiplərdə olsun buradakı verilənlər. Nə edə bilərəm? Bunların adını dəyişə bilərəm. Yenə ürəyim xoşuma gəlmir, başqa bir tip qoya bilərəm. Aydın oldu? Sütunların sayını öncədən təyin edə bilərəm. Hansı sütunlar var, bir-bir burada adlarını qeyd edə bilərəm. Aydın oldu? İndi qayıdırıq suala. Görək sualda bizə nə deyir? Deyir ki, domenlərin əlavə edilməsi, yəni sahələrin əlavə edilməsi, bəli, oradan eləyə bilərəm sütunları, düpbələm düzdür. Kortejin yenilənməsi, xeyr, kortejin yenilənməsi cədvəl düzəldiləndən sonra sətirləri oradan silib yazılmadır. Yəni, bu cədvəl yaradılan zaman kortej, yəni olmur axı, sətir olmur axı, kortej olmur axı, kortej yazıcılıqla gəlir. Yəni, bu cədvəli qurulan zaman deyil kortejdən nəyisi dəyişdirilməsi, sonradır. Ona görə iki səhvdir. Domenlərin silinməsi, bəli, mən buradan nə edə bilərəm? Domenləri silib, buradan silib əlavə edə bilərəm. Ala, buradan delete edirəm, söz çıxdı, getdim. Ondan sonra, bu doğrudur. Kortejin silinməsi, bura dəxilisi yoxdur. Kortejin silinmirsən. Yəni, aksesdə yazırsan, söz qutardı, getdi. Əlavə edilir, orada qalır. Bu səhvdir. Domenlərin tipin təyin edilməsi, özü də görə oradan təyin elədim. Domenin adlarının müəyyən edilməsi, özü də görə oradan təyin elədim. Bu da doğrudur, bu da doğrudur. Verilənlərin qruplaşdırılmasının burada dəxilisi yoxdur. Bu da getdi. Ona görə bu da doğru olanlar 1, 3, 5, 6 cavab eləyəcək B-bəndə. Sonra gəlirəm növbəti sual, 12-ci sual. Çox rahat primitiv bir sualdır. Qorxulu bir şey yoxdur burada. Düzdür, biraz
primitiv deyirəm, indi mən primitiv deyirəm. Ola bilər, bəzilərinizə bu çətin gələ bilər. Baxaq görə burada nə edir. Demək deyir ki, x, y, z-in qiyməti bərabərdir nəyə? Mənə burada 5, 4, 6-nı verib, düzdür mü? Bir-bir bunları vuracam 2-yə, bunu 10 eləyəcəm, bunu 8 eləyəcəm, bunu 12 eləyəcəm. Və bir-bir qiymətləri mənimsələcəm. X-in qiyməti eləyəcək burada 10, Y-in qiyməti eləyəcək burada 8, Z-in qiyməti eləyəcək burada 12. Hə, indi qulaq asın. Bu başlanıc qiymətlərini verdim. Bu başlanıc qiymətlərini verdim. İndi sonra. Nəyə gəlirəm? Deməli, bu hissədə nə edir? Deməli, bu hissədə nə var? X bərabər Y-ə avtomatik qiymət dəyişib olur 8. Ondan sonra Y bərabər nəyə? X vurulsun 3-ə. Yəni nəyə? 30-a. Şo, X-in qiyməti dəyişdə oldu 8. Y-in qiyməti dəyişdə oldu 30. Düşürəm indi bu hissə. Y-in qiyməti dəyişib olur Z. Yəni nə? 12. Sonra Z-in də qiyməti dəyişib olur Y vurulsun 3-ə. İndi qulaqsın mənə. Y-in köhnə qiymətini götürürəm. 30-u götürürəm. Burada aldığım 12-ni götürmürəm. Bir sətirdə əməliyyat aparanda təzə qiymətin istifadə olunmur. Gəlirəm bura. Z-i də vuran, 30-u da vuranda 3-ə. Neçə eləcək? 90. Fiso. Deməli, X oldu 8, Y oldu 12, Z oldu 90. Aydın oldu. Cavab nə elədi? Cavab elədi A bəndi. Keçirik növbəti suala. Növbəti suala baxaq. Çox rahat bir sualdır. 13-cü sual. Deyir ki, aşağıdakı bərabərsizliyə əsasən X və Y-in ən kiçik qiymətini müəyyən edin. Burada nədir? 23 ətəyində X bərabərdir. 43 ətəyində Y. Burada X 1-2-3 ola bilməz. Düzdür mü? Bax, D çıxdı, qutardı. Burada Y isə 1-2-3-4 ola bilməz. İmini buradakı 4-ə görə. Deməli, nə elədim? Burada S-ni çıxartdım. Düzdür mü? Qaldı nə? Qaldı burada məndə Y bəndi, B bəndi, A bəndi. İndi qulaq, gəlin bunu açaq. 23 ətəyində X bərabərdir, 43 ətəyində Y. Buna 0-1 verirəm, buna da 0-1 verirəm. Nə edir bu? 2X üstə gəlsin 3 bərabərdir, 4 Y üstə gəlsin 3. Buradan 3-lər getdi. Nə alındı? X bərabər 2 Y. Yəni, X-in qiyməti Y-dən 2 dəfə böyük olmalıdır. Hansı variantda var yerdə qalanlarda? Bir daha A bəndində. Bu Y-in qiymətdir, bu da X-in qiymətdir. Bəli, X, Y-dən 2 dəfə böyükdür. Ona görə cavab A bəndə eləyəcək. Yəni, say sistemin əsasları 10 ilə 5 götürəndə bu ifadə doğru alır. Gəlirəm 14-ə. Deməli, biz bilirik ki, verilənlər bazasında hər hansı bir database əlaqələri yaradıldıqda, cədvarası əlaqə yaradıldıqda, ümumiyyət cədvə yaradıldıqda, bu 3 NF qaydası ödəməlidir. 1 NF-də nə deyir? Hər hansı bir sətir və sütunun kəsişməsində bir element yerləşir. 2 NF-də nə deyir? Deməli, verilmiş cədvəldə açar sahə var, yerdə qalan sahələr var. Yerdə qalan sahələr hər biri açar sahəyə tabedir. 3 NF-də isə deyir ki, həmin o açar sahəyə tabe olan sahələr öz aralarında bir-birinə tabe deyillər. Yəni, bu da 3 NF-in qaydasıdır. Aydın oldu. Məsələn, bir dənə açar sütun var, açar sahə var, 3 dənə başqa sahə var. O 3 dənə başqa sahə həmin açar sahəyə tabedir, amma 3 dənə açar sahə öz aralarında bir-birinə tabe deyillər. Aydın oldu. Ona görə deməli 1 NF-ə 1-ə uyğun gəlir. Deməli, bax, 1-ə uyğun gəlir A bəndi. 2 NF-ə uyğun gəlir. Sahələr açar sahədə mütəbbit asılı. Bax, 2-ə uyğun gəlir B bəndi. Bu qayda başda sayılan bir neçə sahədən təşkil olunduğu halda tətbiq edilir. Bu avtomatik C-də buna daxildir eyni cümlə. 3-də isə deyir ki, 3 NF isə açar olmayan sahələr başlıca açara asılı olmasa tələb edilir. Buna baxmayaraq bunlar həmçinin bir-birinə asılı olmurlar. Bax, bu da mən dediyim üçüncü nə? Qayda bax, bu da D bəndə. Aydın oldu? Cavab edir B bəndə. 14-cü sualda. Ondan sonra gəlir 15-ci suala. Bax, yadda saxlayın. Müharibə vaxt yadınıza gəlir. Biz neynirdik? Biz otururduq. Bir Azərbaycan ərazisində sosial şəbəkələr bağladıqları üçün biz neynirdik? VPN-dən istifadə edirdik. Ümumiyyətlə sizə bir şeydir, bunu yadda saxlayın. Məsələn, Kapital Bankın rayonunda olan filiallardır. Düzdür mü? Bir də Bakı filialıdır. Rayonda olan filiallar hamısı Bakı filialına tabedir. Rayon filiallarında hər filial daxilində olan şəbəkə lokal şəbəkədir, qurulub. İndi bu lokal şəbəkənin rayonda olan lokal şəbəkə ilə Bakı filialında olan lokal şəbəkə arasında əlaqə yaratmaq lazımdır. Təhlükəsiz əlaqə yaratmaq lazımdır. Nə etmək lazımdır? Qlobal şəbəkə üzərindən bir tuneli açmaq lazımdır. Həmin tunel vasitəsilə məlumatlar təhlükəsiz şəkildə göndərilməlidir. Və həmin tunel qurulur VPN əlaqəsi vasitəsilə. Həmin VPN şəbəkəsi həmin o internet üzərindən bir tunel açır, aydın oldu və həmin tunel vasitəsilə təhlükəsiz şəkildə məlumatlar göndərilir. Gəlir 16-cı suala. URL nədir? URL ünvanlar, URL ünvanlar yadda saxlayın.
İnternetdə olan hər hansı bir obyektin yerləşdiyi unikal ünvandır. Aydın oldu. Yəni, konkret olaraq onun yerini göstərir. Müəllim, buna necə nümunə göstərmək olar sualınıza? Mən belə cavab verəcəm sizə. Bax, göstərdim. Məsəl üçün, bura yazıram Niyaməddin Musayev. Düzdür mü? Baxın. Niyaməddin Musayev yazıram. Belə bir şəkil çıxır qabağıma. Bunun üzərinə sağ düyməyə gəlirəm. Yazıram bura Open Link in New Web. Bu, bir obyektdir. Birbaşa Facebook səhifəsinə girdi. Nəsə, başqa bir şeyini açsam bunun. Belə edirəm. Aha, bunu bir dənə şəkil açım mən. Deməli, open image new tab. Fikir verin. Bu bir obyektdir. Düzdür mü? İnternet olan bir resursdur. Bu isə həmin resursun linkidir. Resurs obyekti birbaşa keçisi təmin edir. Aydın oldu? Və harada yerləşdiyini avtomatik göstərir. Fikir verin. Bu burada hamısını göstərir. Harada yerləşir? Obyekti. Hamısı qeyd olunur. Aydın oldu? İndi baxılıb variantda. Origin unvan nə oldu? Resursun qlobal şəbəkədə və ya şəbəkədə unikal unvan. Unikal resurs nə deməkdir? Yəni bu link yalnız Niyaməddin şəklinə keçid edir. Bax bu yalnız Niyaməddin şəklinə keçid. Ona görə unikal deyildir. Unikal bir unvandır. Necə ki bizim ev unvanlarımız unikaldır. Yəni mənim ev unvanım başqa hardasa yoxdur. Ancaq mənə məxsusdur. 17-ci sual. Rahat suallardan biridir demək istəyirəm. Biraz hesab var. Yəni burada qorxulu bir şey yoxdur. Və biz bilirik ki, MİQ imtihanında kalkulyator olduğu üçün kalkulyatoru açıram. Bəli, MİQ-də kalkulyator orada olur. Niyə özümü zülüm verim ki mən? Niyə oturum əlinə yazım ki, bunların hamısı? Mən səs valinin həcmin tapılmaq qaydasını bilirəm. Mən bilirəm ki, zamanı çörməliyəm saniyəyə, 4-ü vururam 60-a, neçə eləyəcək? 240 saniyə, düzdür mü? Hər bir saniyəsində 16 bitinən, vururam 16-ya. 44 kilo istəyirsə, bunu bir dəfə 44-də bir dəfə 1000-ə vuracam. Çünki biz bilirik ki, kilohertzdəki həmin o kilonu yox eləmək üçün plus 1000-ə vurmalıyam. Vurdum. Bu elədir mənim informasiyam, bitinə həcmin. Bunu mən bölüm 1024-ə çövürəm kilobitə. Niyə? Çünki məndə sürət kilobitinə işləyir. Çövürüm kilobitə. Elədir 155.000, 165.000. Düzdür mü? İndi bunun həcmi 50% artır. Gəlin görə bunun 50% nə edir? Böldürəm 2-yə. Bunun 50% edir 82.500. Düzdür mü? 50% artırsa bunun əvvəlki həcmində 165.000 idi. Bunun üzərinə gəlirəm 165.000-i. Nə eləyəcək mənə bu? Eləyəcək 247.500. Deməli, mənim informasiyamın artıq həcmi oldu 247.500 kilobit. Bax, oldu 247.500 kilobit. Düzdür mü? İndi mənim internetim ötürmə sürəti 500 kilobit bölünsün saniyədir. Gəlin, biz bunu böyle 500 kilobitə görək, nə qədər vaxt lazımdır ötürməyə? Cavab edir 491. Və cavab edir deyə bən. Fikir verin, qələm vurmadım. Kalkulyatordan istifadə edin ki, vaxtınız qalsın. Ay, mən özümü söz vermişəm, ancaq əlim nə eləyəcəm, nağ eləyəcəm, nə eləyəcəm, eləməyin. Normal şəkildə aç kalkulyatını elə, vaxtında qalsın özü. Deməli, 18-ci sualda nə deyir burada bizə? Deyir, Word proqramında Quick Access Toolbar-sa yeni əmr əlavə etmək üçün hansı arzıldan istifadə eləməliyəm? Çox gözəl, çox pakizə. Bax, Word qabağımızda açıldı. Görürsünüz, cəd müraciət paneli yuxarıdır. Bax, bu üstə cəd müraciət panelidir. Bax, buranı görürsünüz. Nə edirəm? Gəlirəm fayla. Fayldan gəlirəm aşağıda, deməli, Options-a. Options-dan solda gələm Quick Access Toolbar-sa və burada hansı düyməni istəyirəmsə bunu seçim, Add düyməsini klikləyib, sağ tərəfdə əlavə edirəm həmin o yuxarı toolbar-sa və OK düyməsini klikləyən kimi həmin əmri gördüyünüz kimi düz əlavə edirəm bura. Bu arzılıq. İndi gəlin bu arzılığı burada düymə ilə bir-bir əlimizdən gələk. Deməli, birinci, nə edim? Fayla girdim, düzdür mü? İkinci, nə edim? Options-a girdim, düzdür mü? Üçüncüsü, nə edim? Quick Access Toolbar-sa girdim. Üçüncü zadə üçüncü düşür. Dördüncü, nə edim? Lazım olan əmri seçirəm. Beşinci, nə edirəm? OK düyməsini klikləyirəm və nə edir? Həmin düymə yuxarı toolbar-sa düşdü. Deməli, cavab nə elədi? Cavab elədi save bəndə. 19-cu sual. Google-da Google Scholar-a aid olan qayda qanunlardır. Yəni, bu başqadır, heç üzə deyilmir. Bütün qayda qanunlar belədir. Tillərin qalınlığı olmur, tillərin üzü olmur, tillər həmişə düz olur, tillər qalınlaşmır, üzlər qalınlaşmır, üzlərin qalınlığı olmur, üzdə yaratmanın xüsusi alət yoxdur. Çox qutardı, getdi. Cavab. Yey bəndə. 20-ci sualda. Müəllimlər, bunu əlavə edirlər hardan? Bunu əlavə edirlər Data Validation-dan. Excel Data Validation-dan, bax, bunu düzəldə bilərsən. Bax, bu əməliyyatı Data Validation eləyə bilərsən. Necə eləyərlər? Əlbəttə ki, müəllim, bunu da sizə göstərəcək.
Çünki biz dərsləri tətbiq olaraq keçirik. Hər bir şey tətbiq olaraq göstərilir. Python olsun, Excel-im olsun, nə bilim Word-üm olsun, hər şey tətbiqi şəkildə. Hamısı keçirilir. Məsələn, nə edirəm burada? Tutaq ki, bura yazıram Amin, bura yazıram müəllim, bura yazıram həmin o informatikanı. Yazdım, indi fikir ver. Gəlirəm bu xanaya tutaq ki, düzdürmü? Burada yuxarıdan girirəm mən data validation-a. Data validation-a girdim. Data validation-ı aktiv elədim. Burada fikir verin. Burada hər hansı bir list yaratmağı seçdim. Source-a girirəm. Hansı interval götürülsün, onu təyin edirəm. Enter-i vururam. Aydın oldu. Bir dənə də bunu OK düyməsini klikləyirəm. Bax, fikir verin. Bunun yanına 3 bucaq düşdü. 3 bucaq vuran kimi həmin burada mən nələri seçmişdimsə, həmin elementlər gəldi bura. Görürsünüz? Bax, bu data validation vasitəsilə yerinə yetirilir. Ona görə cavab burada nə eləyəcək? Cavab burada data validation, cavab edir Y bəndi. Ondan sonra gəlir 21-ci suala. Bəli, biz hər bir linkdə ardıcıllığın necə yazıldığını bilirik. Ona görə bizim üçün bunu qurmaq heç bir problem olmayacaq. Bunu mən hardan göstərəcəm sizə? Niyaməddinin şəklindən. Niyaməddin müəllimin şəkli bizə hər zaman lazım olur. Bax, buradan linki kopyalayıram. Elə buradan görürsünüz, kopyalamıram. Deməli, fikir verin, birinci protokol yazılıb, HTTP protokol yazılıb, görürsünüz. Qoşu nöqtə qoyulub. Qoşu nöqtədən sonra slash-lər qoyulub. Slash-dən sonra, deməli, domain yazılıb. Ondan sonra bir-bir qovluqlar görsənilib və axırda faylın adı burada neynənib, əks olunub. Bax, eyni formada gəlirəm bura. Bu əməliyyatları arzı düzürəm. Deməli, birinci nə olmalıdır? Birinci, görə bizə nə deyil? Deyil, mənim faylın adı budur. Düzdürmə. Bu fayl mhm.ed.serverində yerləşir və HTTP protokolu vasitəsilə. Birinci protokol gəlir. Bax, birinci bu Y gəlir. Gəldi. Y-dən sonra bunun qoşu nöqtə 2 slash-ləri qoyulmalıdır. Qoyuldu. Qoyulandan sonra domen ad başlayır. mhm.edu. Deməli, mhm.edu yazılır. Ondan sonra nöqtə az yazılır. Yazıldı. Nöqtə az. Nöqtə az yazılır. Yazıldı. İndi burada deməli, Y, S, birinci Y, S, sonra A gəlir. Sonra F gəlir. Nöqtə az. F-dən sonra gəlir D bəndi. Slash qoyuldu. D-dən sonra gəlir B. mhm.informatika. Sonra C gəlir. Docs-da bu faylın genişlənməsi burada əks olunur. Lüppələm düz eləyir. Cavab edir 21-ci sualda A bəndi. Gəlirəm 22-ci suala. Aksesayda olan bir sualdır. Yer aşağıdakılar hansısı doğrudur? Bax, aksesiyada sətirlər təkrarlanmaz. Sütunlar təkrarlanmaz. Sütunların başlığı eyni ola bilməz. Sətrin və sütunun adında, sətrin və sütunun adında maksimum, ümumiyyətlə sütunun adında, sütun başlığında maksimum 64 simvol ola bilər. Ondan sonra cədvəlin adında maksimum 64 simvol ola bilər. Bunlar qayda qanunudur. Kitabda falan yazılıb. Standart şeylərdir. Bunları zəhmət olmaz. Yadda saxlayın. Cədvəldə olan sütunların maksimum sayı 64 yox, 255-ə yaxındır. Aydın oldu. Bizə doğru olandan soruşur. Cədvəlin sətirləri təkrarlanmır, sütunlar təkrarlanmır, sətirlər istənilən formada bunlar filtr edib ardı düzə bilərsən, cədvəlin və sahənin sütunun adına maksimum 64 simvol ola bilər. Bu da düppələm düzdür. Ona görə cavab deyibəndə 22-ci sualda. Ondan sonra gəlirik 23-cü suala. Bəli, bu sualda əməliyyat sisteminə aid olan suallardır. Deməli, 23-cü sualda nə deyir? Deyir, sektor bir faylın və onun hissələrinin bütövlükdə yerləşə bilməsi üçün ayrılan klasterlər yığınıdır. Xeyr, əksinə. Klaster sektorlar yığınıdır. Həmin o informasiyanın saxlanması üçün. Sektorun ölçüsü 512 kB deyil, 512 bytdır. Yükləyici yazıda, bəli, bu rekordda deməli, məntiqi disklərin nömrələnməsi birdən başlayır. Bir nömrədən başlayır, yəni sıfırdan nömrələnmir. Bu da səhvdir. Failin ölçüsü ilə diskdə tutduğu sahə müxtəlif ola bilər. Düzdür. Niyə? Çünki mənim klasterim 4 kilobaytlıq yerlər verirsə, mənim informasiyam 2 kilobaytdırsa, bu heç vaxt diskdə 2 kilobayt yer tutmur. Çünki diskdə minimum verilən yer 4 kilobaytdır fayla. Aydın oldu. Ona görə məcbur 2 kilobaytlıq fayl diskdə 4 kilobayt yer tutur. Bəli, ona görə bəzən müxtəlif ola bilər. Fayllar arxiv sistemi, read-only, hidden kimi atributları var. Düppələm düzdür, bu da düppələm düzdür. NTFS yox, FS fayl sistemidir. FS fayl sistemi var, o şifrələyir. Aydın oldu və faylı açanda onun şifrəni açır. Bu NTFS deyil, NTFS-in baş üstünü deyil bunu eləmək. Ona görə burada deməli doğru olan cavablar oldu 2, 4, 6, 7. Və cavab nə eləyəcək burada? Deməli. Gəlir indi 24-cü suala. Rahat suallardan biridir, qorxmaq lazım deyil burada. Deyir ki, onluq say sistemində verilmiş 2 üstü 110 ədədi 16-lıq say sistemində təsvir olunarsa, verilmiş ədəd hansı rəqəmdən başlaya bilər? Çox qəşə şəkildə mən videozaxarda da vermişəm sizə. Demək, 2 üstü 110 verirsə, nə edirsən? Həmin qüvvəti
bölürsən 4-ə. Düzdür mü? Neçə dəfə düşür? Deməli 2 dəfə 8, burada qaldı 30. 30-un içərisində 4 yerləşir 7 dəfə və qalıq qalır 2. Baxın. Buradakı qismət ədədin sonunda olan sıfırların sayıdır. Ədədin birinci rəqəmi tapmaq üçün qalıq nə eləyirsə, həmin qalığı atsan 2-nin qüvvətinə və başlanğıc ədəd tapırsan. Deməli, həmin ədəd 4-dən başlayır. Başlanğıc rəqəmi tapırsan. Alınan qalığı atsan 2-nin qüvvətinə və başlanğıc rəqəmi tapmış olursan, cavab verir Y bəndi. Gəlirəm 25-ci suala. Word-dan olan bir sualdır. Görək 25-ci sualda bizə nə deyir? Deyir ki, Word-də mən istəyirəm ki, bax birinci sətir var ha. Bax istəyirəm ki, bu təkrarlansın növbəti səhifələrdə. Çox rahat. Neyinirsən? Bunu seçirsən. Seçdin. Seçəndən sonra gəlsən buradan layout-a. Layout-da repeat header rows. Bunu vursam isə qutardı getdi. Mən artıq bunun sətirlərin sayını çoxaldım. Növbəti səhifə keçirsəm, avtomatik olaraq birinci səhifə neyinəcək? Təkrarlanacaq. Həmin dediyim əməliyyata bax buradan baxanda, bax buradan baxanda görürük ki, hansıdır? Bax cavab Y bəndidir. Hansı sətirdirsə, həmin o sətri, baş sətrini seçirsən və header refut əməliyyatını yerinə yetirirsən. 26-cı sual sadə suallardan biridir. Deyir, 64-də 1 MB yaddaşda neçə Unicode simvolu yerləşir? Biz bilirik ki, hər bir Unicode simvolu 2 bytdır. Düzdür mü? Neyinirəm? 64-də 1 MB var. Bunu vururam 220-yə, bunu çövürəm bytda. Nə eləyir? Eləyir 220 bölünsün 206. Bu nə eləyir? Eləyir 214 byt. Düzdür mü? Hər Unicode simvolu 2 byt olduğu üçün mən bunu 2-yə böləndə tapıram cavabı 213 dənə Unicode simvolu var. Müəllimlər, 27-ci sual, 28 keçirdim aşağı. 27-ci sual Amerika standart cədvəlinə aid olan bir sualdır. Burada tema nədir? Birinci simvolun 16-lıq sayı sistemində sıra nömrəsi 49-dur. Düzdür mü? Məndən 3-cü simvolun sıra nömrəsini soruşur. 3-nə. 1-də 49-dursa, 10-luq say sistemində 49-da birinci sıra nömrəsi. Deməli, 2-nin sıra nömrəsi nə olacaq? 50. 3-ün sıra nömrəsi nə olacaq? 51. 10-luq say sistemində. Gəlin, bu 51 10-luq say sistemindəni neyniyə? Çörək 16-lıq say sistemində. 16-ya böləndə 3 dəfə yerləşir və qalıq elir 3. Üzü bu istiqamətdə eləyəndə elir 33 16-lıq say sistemində və cavab eləyəcək B bəndə 27-ci sual. Ondan sonra gəlirəm 28-ci suala. 28-ci sualda maraqlı suallar silsiləsinə aiddir. Qəşəng sualdır. Qəşəng sualdır və burada biraz diqqətli olmaq lazımdır. Niyə? İndi niyəsini deyəcəm sizə. Baxın. S-in başlanğıc qiyməti 0-dır. Lap gözəl olsun. Deməli N-in qiymətləri nə olacaq? 1 olacaq, 2 olacaq, 3 olacaq, 4 olacaq. Sizin ən böyük səhv elədiyiniz yeri deyim. Siz harada səhv edirsiniz? Range-də 1,4,1 yazanda 4-ü götürməyəsən. Amma modifikasiyada götürürsən. Bax, bunu yadda saxlayın. Ən böyük səhv elədiyiniz yer bax burasıdır. Heç nə. 1, 2, 3, 4-dür. Düzdür mü? Götürdüm bunları, gəldim aşağı. Aşağı gələndə neyinəyəcəm? İyə birinci 1 verəcəm. S-in başlanğıc qiyməti 0-dır. 0-un sizə 1 gələndə nə eləyəcək? 1 eləyəcək. Düşəcəm aşağı, 1 x-ə vuranda eləyəcək x. Deməli, S-in son qiyməti x-dir. Vurandan İyə 2 verdim. İyə 2 verəndə neyinəyəcəm? S-in son qiyməti x idi. X-in üstə nə gələcəm burada? X-in üstə gələcəm burada 2-nə. Düzdür mü? Aşağıda neyinəyəcəm? Həmin o aldığım x plus 2-ni vuracam x-ə. Fırlanacam. İyə 3 verəcəm. Bura gələndə. S-in son qiyməti budur. Neyinəyəcəm bu hissədə? Həmin bu x plus 2 vurulsun x-in. Üzərinə gələcəm 3-ə. Aşağıda neyinəyəcəm? Həmin bunu neyinəyəcəm? Vuracam yeni x-ə. Aydın oldu. Fırlanacam 4 verəcəm. Bu hissədə neyinəyəcəm? Üzərinə gələcəm 4-ü. Aşağıda neyinəyəcəm? Üzərinə 4 gəldiyim versiyanı vuracam x-ə. Bəli, cavab nə eləyəcək? Cavab eləyəcək A bəndə. 29-cu sual. Bəli, hər hansı bir addımlara bölünmə varsa, bir addım bitib, o biri başlayırsa, bu diskretlik xassəsidir. Yəni, mərhələlərə bölünüb ki, bunu eləyə bilirik. Qraf informasiya modelində istiqamətlənmiş dil həqiqətən də bir dil istiqamətlənibsə, ona sən nə deyirsən? Ona sən qövs deyəsən. 31-ci suala baxaq, aşağıda qalıb burada. Elektron hökuməti biz bilirik də. G2C-dir, G2B-dir, G2C hökumətdir. G2C deməli nədir? Hökumət vətəndaş arasında, düzdür mü? Sivil şəxslər arasında. G2B deməli G2B nədir? Hökumət biznesmenlər arasında. G2C-də hökumətin öz qurumları arasında. Bəli, ona görə cavab verəcək Seybən 31-ci sualda. Ondan sonra gəlirəm 32-ci suala. Qəşəng suallar silsiləsinə aiddir bu da. Çox qəşəng moşun sualdır bu da. Deməli, burada nə deyir bizə? Bax, fikir verin.
Burada ne iş görür? Demek SEP ne iş görür? SEP dırnağı içində vermişəm, onu simvolların arasına əlavə edir. Düzdür mü? Amma necə eləyir? Ulduzu qoyan kimi enteri vuracaq. Ona görə bir çapa gedir, ulduzu qoyur, enteri vurur. İki çapa gedir, ulduzu qoyur, enteri vurur. Üç çapa gedir, ulduzu qoyur, enteri vurur. Və axırda neyin? Ən axırda end. Nida çapa gedir. Aydın oldu. Bunlar bu formada yazan SEP-dir. Bir üstünde yazan SEP-dir. Enteri vasitəsilə. Otuşda deyir ki, Microsoft Teams hansı xidmət üçündür? Telekonferans. Bəli, telekonferans. Bu karantin vaxtı telekonferans təşkil edir, dəst keçirir zaman. Reaz funksiyası, bəli, maç deməli, modunu daxil edir, import maç yazsan və artıq reaz funksiyası, SQL falan da bunlardan istifadə edə bilərsən. HTML dilində rənglərin təşkili üçün, bəli, ya rəngin adını yazırsan, ya da 16-lıq kodun yazsan. Rəngin 16-lıq kodun yazan kimi avtomatik həmin rənglə görsənir. Ya da rəngin adını qeyd edirsən. Deyəsən, A bəndi niyə deyil? 16-lıq CMYK kodu yox, RGB kodu olacaq. 16-lıq RGB kodu düzdür, amma sıra nömrəsi səhvdir rəngin. 16-lıq CMYK kodu səhvdir. Rəngin adı və sıra nömrəsi səhvdir. Sıra nömrəsi yazmanda rəngləmək olmaz, rəng vermək olmaz. Ya ingiliscə adını yazırsan, ya da 16-lıq sayı sistemində RGB kodun yazsın. Deməli, 36-cı sualda nə deyir bizə? Deyir ki, S-nin qiymətini tap, axırdakı qiymətini tap. Neyindir? M12 kodu 19, düzdür mü? İnin qiymətdən tapır o. Hansılardır? 7-dir, 10-dur, 13-dür, 16-dır, 19-dur, 22-dir. Deməli, deyinəcəm, inin qiymətlərini bir-bir gələcəm M-in üzərinə. M-də başlanıcı qiyməti 12-dir. Gəlin, bunların hamısını toplayaq. 12, üstə gəlinsin 7, üstə gəlinsin 10, üstə gəlinsin 13, üstə gəlinsin 16, üstə gəlinsin 19, üstə gəlinsin 22. Deməli, bunları toplayanda 19, 29, 32, 48... Deməli, 77, 22, 99. Bu elədir 99. Aşağı düşəndə K-nın üzərinə gələrəm, 19 üzərinə gələrəm 99-u. Bu nə eləyəcək? Eləyəcək 118. Düzdürmü? 118 elədir. Aşağı düşəndə K üstə gəlinsin, 118 üstə gəlinsin. İkini vururam M-ə, 99-a. Bu nə eləyəcək? 198 eləyəcək. Bunları toplayın, nə eləyəcək? 316. Söz cavab alındı. 36-dan sonra gəlir 37-ci sual. Nə deyir bizə? Deyir, PowerPoint 2000 proqramında 20 slaytla ibarət təqdimat hazırlandı. Təqdimatı nümayiş etdirərkən cəmi 15 slayt nümayiş olundu. Bax, niyə ola bilər səbəbimi sizə deyim. Ya 15 dənə slaydın, 20 dənə slaydın 5-i gizlənib, ya 5-i gizlənib, ya da custom slayt çöbüsüzdə nədir? Hansı təqdimatların ekranda göstərməsini istəyirsənsə, onları seçirsən custom-dan. Ya da girirsən custom-dan 15 dənə slide seçib yeni bir qrup yaradımsan özün üçün. Ona görə ancaq 15 dənə slide görsən. Ya 5-i gizlənmişdi, ya da 15 dənə slide ayrıca olaraq seçilib, yığılıb. Ona görə cavab deyib əndi burada. Sonra gəlirik burada 38-ci suala. Görə 38-ci sualda bizə nə verilib burada, nə deyilib burada. 38-ci sualda maraqlı bir sualdır. Deməli, neyilir? Bir dənə A siyası verib mənə, versin. J, I, in, A. J bir-bir buradan A-na qiymətləri götürür, götürsün. J-yə birinci 3 verirəm. Gətir, bura 3-ü qoyandı. İndi F 2-3 hesablamaq lazımdır. Bura 2, bura 3-ü qoyanda düşürəm aşağıda. Deyəmə, neyinir? Burada neyinəyəcək? S bərabərdir 1, düzdür mü? For in range 1n-1, yəni 1-dən 4-ə qədər. Neyinir 1-dən 4-ə qədər? S-i vurur X-a, düzdür mü? S-in qiyməti nədir? S-in qiyməti nədir? S yeni təyin olunur. Bərabər S-i vururam, deməli S bərabər S vurulsun, S 1-dir, S-ə 1 vermişəm burada. 1-i vururam nəyə? X-a. X nədir? 2-dir. Neyinəyəcəm? Mən bu 2-ni, neyinəyəcəm? X qədər, 2-ni, 1-i 2-yə, buradakı i-nin qiymətinin sayının dəyişməsi qədər. Neçə dəfə? İyi, burada 1, 2, 3 alırsa, 3 dəfə vuracam bir-birinə. Aha! 3 dəfə vuracam bir-birinə. Neçə eləyəcəm? 8 eləyəcəm. Və düşəcəm, neynəyəcəm? Həmin 8 əldən kiçikdir mi? Bəli, 8-i toplayacam. Furlanacam. Deməli, funksiya neyindir? Ədədi götürür. Hansı ədədləri 3 dəfə öz-özünə vuranda? Hansı ədədləri? Deməli, indi mən 3 dəfə deyirəm də.
Mən 3 dəfə deyirəm. Məsələn, bura indi 5-i qoysam, 5-i qoy, 2 5 elədi, düzdürmü? Gətir bura 5-i qoysam, düzdürmü? Burada birdən 6-ya kimi dəyişəcək. Yəni biz nə edirik? 2-ni, 2-ni. Bax bu ədə rəqəmlər dərəcədən qüvvətə yüksəldir. Hansının alınan cavabı 50-dən kiçik olacaqsa, həmin rəqəmləri toplayacaq. Məsəl üçün 3-ü götürürəm. Düzdürmü? Bax birinci 3-ü götürürəm. 3-ü 2-ci dərəcədən qüvvətə yüksəldəndə 2-ni 3-cü dərəcədən qüvvətə yüksəldən 8 eləyir. 8 əldən kiçikdir. Bəli, gəlir bura yazır 3 üstə gəlsin. 5-i götürür. 2-ni 5-ci dərəcədən qüvvətə yüksəldəndə 50-dən böyükdür. Yəni bu mənə lazım deyil. 2-ni götürürəm. 2-ni 2-ci dərəcədən qüvvətə yüksəldəndə neçə eləyir? 4 eləyir. 50-dən kiçikdir. Bəli, üstünə 4 gələcək. 4-ü, demək 2-ni 4-cü dərəcədən qüvvətə yüksəldəndə 16 eləyir. Düzdürmü? Bəli, 50-dən kiçikdir. 2-ni toplayacağam burada. Fırlanacağam. 2-ni götürəcəm. 2-ni 6-cı dərəcədən qüvvətə yüksəldəndə 64 eləyir. 50-dən kiçikdir. 50-dən böyük, düzdürmü? Buna mənim işim yoxdur. Neyse, bunları toplayanda nə eləyəcək? 9 eləyəcək. Cavab nə eləyəcək? Cavab eləyəcək deyib məndə. Aydın oldu. Amma burada üzr istəyirəm. Burada 5-i də götürəcəm. Niyə? 2-nin 5-ci dərəcədən qüvvətə yüksəldəndə eləyəcək 32. Bu da 50-dən kiçikdir. Ona görə bunun üzərinə 5 də gələcək. Neçə eləyəcək? 14 eləyəcək və cavab eləyəcək C məndə. Yenə deyirəm. Bax burada yazılmış def funksiyası ədəd daxil eləyir. Ədəd daxil eləyirsən, birinci ədədinə daxil eləmirsənsə onu ikinci dərəcədən qüvvətə yüksəldir. Aydın oldu. Ona görə cavab nə eləyəcək? Cavab eləyəcək C məndə. 39-cu sual uploadu sualıdır. Deməli dəyişən x-dir. X bərabər 2-yə təkrarla 3 dəfə. Bunu birinci mən 3 dəfə təkrarlayacağam. Düzdürmü? Deməli x bərabər eləyəcək 5, sonra x bərabər eləyəcək 4. Bu birinci təkrar. İkinci dəfə təkrarlayanda x bərabər 7-yə, x də bərabər də 6 eləyəcək. X-in son qiyməti 6-dır. Düzdürmü? X-in son qiyməti 6-dır. 3 dəfə təkrarlayacağam. Deməli x son qiymət 6-dır. 6-nın üstə 3 gələcəm. Eləyəcək 9. X-in yeni qiymət. Eləyəcək 8. Düzdürmü? Buradan 8 alıb çıxıram. 8-in üzərinə 4 gələndə eləyəcək 12. Və cavab eləyəcək deyiləndə. Və nəhayət gəlirik 40-cı suala. Görə 40-cı sual da bizə nə deyir? Deməli, verilmiş klaviaturdan 300 qiymətini daxil eləyirəm. Bax, burada 300-ü daxil elədim. Düzdürmü? İndi nə verəcəm? C in S deyil A. A-nı mən S deyil eləsəm, bu eləyəcək dırnaqda 300. Düzdürmü? İ bərabərdir int C-nin nəyi kvadratı. Düzdürmü? Bu nəyi eləyəcək? For C in S deyir A o deməkdir ki, C-yə bir dəfə 3 verəcək, bir dəfə 0 verəcək, bir dəfə 0 verəcək. C-yə birinci 3 verəndə. Düşədən aşağı. 3-ün kvadratı neçə eləyəcək? 9. Düşəcəm aşağı. B-nin üzərinə eyni gələcəm. Bu eləyəcək 9. Topladım elə 9. Düzdürmü? Fırlanıram. Bir dəfə 0 verirəm. Düşəcəm aşağı. 0-ın kvadratı 0. Üzərinə gələndə 0-ı elə 0 eləyəcək. Oxşum, o bir də 0 deyə buradan 0 çıxacaq və B-nin son qiyməti eləyəcək 9. Aşağı düşəndə nə edirəm? 9-u bölürəm. Len S deyir A. Len S deyir A-nın simvolunun sayına. Yəni nəyə 3-ə? 9-u 3-ə böləndə eləyəcək 3.0. Niyə 3.0? Çünki tək slash-lə böləndə kəs ədəd verir. Aydın oldu? S deyir tip, üz istəyirəm. Deməli, int var, S deyir sətir tipi var, aydın oldu. Bu nə verəcək? Kəsir tipi verəcək, float verəcək, aydın oldu. Ona görə, deməli, burada birinci B çapa gedir, 9-u verir, sonra S 3.0-ı verir. Əziz müəllimlər, bu da sizə bilik səviyyə ölçmə 8-də istifadə olunan informatika suallarının izahı.